İtaliyada sutka ərzində yeni növ koronavirustan 683 nəfər ölüb. Qalanews.com saytı xəbər verir ki, bunu İtaliyanın Mülki Müdafiə Departamentinin rəsmi nümayəndəsi deyib. Rəsmi nümayəndə bildirib ki, bugün biz 683 xəstənin ölümünü qeyd almışıq. Ölənlərin ümumi sayı 7503 nəfər təşkil edir. Hazırda koronavirus xəstələrinin sayı 57521 nəfərdir. Son sutka ərzində 1036 xəstə sağalıb, ümumilikdə sağalanların sayı 9362 nəfərdir.